Salam gözəl xanımlar və qızlar. Ötən videomda söz verdim ki, qaşlarım və saçlarım üçün etdiyim maskanı sizlərlə paylaşacağım. İnandırım ki, bu maskaların mənə çox xeyri dəydi. İndiyə kimi mənə nəyi məsləhət ediblər etmişəm, amma xeyri olmayıbdı. Deməli, alma sirkəsindən tutmuş palçığa kimi. Nə desələr? Bilirsiniz, insanlar özü edib yoxlamadığı maskaları başqalarına məsləhət görürlər. Onun üçün də çox vaxtı bu maskaların təsiri olmur. Amma sizi əmin edirəm ki, mən bunları etmişəm və xeyrini də görmüşəm. Hələ də inana bilmirəm ki, mənim saçlarım tökülmür və uzanır. Qaşlarım da istədiyim rəngdə və həcmdədir. Bu maskalar üçün bizə lazımdır qara kofe, qara çay və duruş, yəni maya. Kofe dəmlədiyiniz qabı götürürük. Bir çay qaşığı qara kofe və bir çay qaşığı çay əlavə edirik. Üzərindən də bir xörək qaşığı su əlavə edib, asta xodda 2 dəqiqə qaynadırıq. Suyunu ayırıb soyuduruq. Belə bir sponj köməkliyi ilə qaşlarınıza ürəkli çəkirik. Kipriyinizə də çəkə bilərsiniz, amma ehtiyatla. 20 dəqiqədən sonra sulu salfetlə sadəcə silin. Bu prosesi 2 həftə hər gün edin. 2 həftədən sonra həftədə bir dəfə etmək kifayətdir. Qaşlarınızın rəngi tündləşəcək və qalınlaşacaq. Saç üçün bizə lazımdır yalnız duruş. 2 xörək qaşığı duruş əlavə edirik. Və ilıq su qarışdırıb xama vəziyyətinə gətiririk. Vaxt itirmədən saçlarınızın diblərinə çəkirik. Saçlarınızın özünə çəkməyi məsləhət bilməzdim, çünki saçlarınız codlaşacaq və daraması çətinləşəcək. Başımıza belə bir şapka geyinirik, ya da ki adi klyok. Üstündən də isti papaq. Bir saat saxlayırıq. Bu bir saat ərzində başınızda elə bir müharibə baş verəcək. Başınızda duruş mayalanacaq. Dözün, çünki gözəllik qurban tələb edir. Bu maskanı həftədə 2 dəfə edin. Bir aydan sonra fərqi görəcəksiniz. Saçlarınız artıq tökülməyəcək və saç dibinizdə yeni tüklər əmələ gələcək. Qaş üçün maska qaşlarınızı qalınlaşdıracaq, saç üçün maska isə saçlarınızı tökülməyə qoymayacaq və yeni tüklər çıxaracaq. Bu qədər qızlar. İzlədiyiniz üçün təşəkkür. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olub like etməyi unutmayın. Sağ olun, salamat qalın.